Sorğadamın bu dəfəki mövzusu hamını maraqlandıran bir məsələdir. Görəsən, xanımlarımız və bəylərimiz qaynatıların ayağını yuyarlar mı, yaxud da nə vaxtsa yuyublar mı? Kritik məqamda maraqlı cavablarımız var. Getdik. Qaynatanızın ayağını yuyarsınız mı? Yox, qaynata mənim ayağımı yusun ki, mən kimi yezinə, nə bilim, kürəkən tapım. Atam yoxdur ki, olsaydı yuyardım, olacaq. Düşünürəm, atam yoxdur, indi olsaydı yuyardım. Qaynatanızın bəs? Qaynatamı da yemişəm. Qaynatanızın ayağını yuyarsınız? Hə. Oradan. Hə. Qaynatanızın ayağını yuyarsınız mı? Qaynatam əli olsun. Yaşlıdırsa və ehtiyacı varsa, yardım edərəm. Qaynatanızın ayağını yuyarsınız mı? Ne? Qaynatanızın ayağını yuyarsınız mı? Yox. Niyə ki? Bəlkə yaşlıdır. Özü yusun. Arvadı yoxdur. Möhtac olsa, nəsə, xəstə olsa, təbii ki, körmək məqsədindən yuyaram. Hə. Yox. Niyə? Nə? İndi birdən yaşlıdır, qocadır, gözü çatmır. Hə, onu da köməkli yeriyərəm, yuyaram. Qaynatanızın ayağını yuyarsınız mı? Xeyr, təbii ki də. İndi birdən yaşlıdır, gözü çatmır, xəstədir. Yox. Varlı olsa, hə. Məsələn, nə qədər varlı olsa? Milyard olsa. Yox, hətta o dərəcədə. Yox, o dərəcədə. Məsələn, ayağınız adını yuyarsınız. Hörmət hörmətə bağlı. Yəni, belə deyil. O yusa siz də yuyarsınız. Onlar var ki, atasına, yox, nə deyil, qaynataya ata deyir. Ataya da köpə olar ata deyir. Ay, ata demirlər. Elələrinə necə baxırsınız? Elələrinə indi baxmada, indi elə bir dövrdür ki, pula görə ən çox cəmaat dayı bilmir neyəsin, dayı özlə şəraitsizdir belə. Yəni, ona görə cəmaat dayı özünə bir gələcək qurmalıdır. Ona görə ayaq yuyurlar. O ayaq yuyan var da indi. Mən pis baxmıram elə şey. Çox sağ olun, qardaş, minnətdaram. Oldu, oldu. Bıraq onu, bıraq. Çünk, çox. Künc bucaq. Xeyr. Niyə? O kişi yarışan işte yıldır, ona görə. Qaynatanızın ayağını yuyarsınız. Qaynatam ölüm yoxdur. Doğrudan. Yumusuz heç vaxt ilə. Qaynatamın ayağını zərurət olduğu halda bəli yuyarım. Ehtiyac olduğu halda. Ayağı ağrıyır. Yaşlıdır. Təbii ki yuyarım. Təşəkkürlər. Çox sağ ol. Neynirsən? Sağ ol. Abi. Bir dənə sualı verim. Qaynatam çıxsan bir mənə deyərdi. Elə bir evləndiyin xanımın atası. Həyat yoldaşının atası qaynata sayılır. Qayın ata. Hə, hə. Mən şəxsi fikrimcə yumaram. Başqa kimi fikrincə olur ki? Ya, öz fikrimcə həqiqətən yumaram, yəni elə şey etmərəm. Niyə? Çünki yəni belə deyim də düz özümü yəni təkəbbürlü sanmıram. Bunu sadəcə yəni özümü sıxışdırmıram da, yəni elə şey etmərəm yəni. Qaynatamın ayağımı xeyr. Niyə? Öz atam üçün yuyaram. Yox, yumamışam. Yuyarsınız bəs. Xəstə olarsa, ehtiyac olarsa yuyaram. Qaynatanızın ayağını yuyarsınız. Niyə yuyuram ki? Oğlu yaxşıdır, atası pisdir. Qaynatanızın ayağını yuyarsınız mı? Yox. Niyə? Bir dənə də ehtiyacı var. Yox, ayağımdır. Ayağı ağrıyır. Allah nə bilir. Yuyaram, yuyaram. Bəli, vaxtı ilə çox yumuşam, indi də yuyaram. Lazım olsa yuyaram, niyə yumaq? Qaynatanızın ayağını yuyarsınız mı? O göbərə göç çevirmişdi. Yumazsınız? Niyə? Niyə yuyum? Olsaydı yuyardım. Qaynatanızın ayağını yuyarsınız. Yo, təbii ki. Qaynatanızın ayağını yuyarsınız mı? Yaxşı qaynat olsa yuyaram, bəli. Hə, yuyaram. Və siz? Bəli, yuyaram, niyə yuyarsınız? Qaynatanızın ayağını yuyarsınız mı? Olsa, hə, indi yuyaram. Rəhmətə gedib? Allah rəhmət eləsin, yaxşı kişi idi. Yurdunuz o vaxt? Yox. Nə deyirsə olsa yuyaram. Yumaram. Yumaz. Deyək yumaz. Hə? Deyək yumaz. Xəstə olar, bir şey olar, hə, yuyaram.